dəyərləri, insan əlaqəsidir, qarşıqlarla özündə etibar edən onun qorunmasını, bütün hüquq və vasitələrini, insan hüquq əlaqəsidirlərinin qorunmasını təsib edən konstitusiyadır. Bu konstitusiya bizim Azərbaycan dövlətinin, Azərbaycan xalqının, müstəqil Azərbaycan dövlətinin qurusu, memarı, yaratısı idarəli üçün aparın. Konstitusiya sərəfindən qəbul edilmişdir, təsbiyyəcək qəbul edilmişdir və bu konstitusiyada insan hüquq və azadlıqlarının qorunmasına çox böyük yer verilmişdir. Sadəcə olaraq mən demək istəyirəm ki, bugünkü gündə də dünyanın bütün mütərəqqi ölkələrində bizim konstitusiya müəyyən müddəlavə olaraq bəlkə də onların konstitusiyasında üçün hüquqları tənzim edir. Sadəcə olaraq bir şey bildirmək istəyirəm ki, biz bütün Azərbaycan vətəndaşı hər bir konstitusiya 25-ci maddəsində göstərildiyi kimi hamı qanun və qanun və məhkəmə qarşısında bərabərdir. Bütün qanunlar konstitusiyadan hörmət qanunlar və onlar hamı tərəfindən, vəzifəsindən, əqidəsindən, məsuliyyətindən asılı olmayaraq eyni dərəcədə əməl olunmalıdır. Lakin çox təəssüflər olmuşdur. Bəzi indi tapın elə adamlarda insan və orta rəqli məmurlardan təsadüf olur ki, insanların hüquq və azadlıqlarının, konstitusiya hüquqlarının, yəni konkret olaraq mülkiyyət hüquqlarının öz mövqelərindən sui-istifadə edərək ələ keçirirlər və məmur fakt barəsində Bakı şəhər sakini Fərdi Sakir Məhmədov Xəzəngil Xəlil qızının səhv etibarından məcbələn səfaliyyəsi günü müəyyədəsiyyəm və onunla bağlı bir problemi proses tədbir iştirakçılarının nəzərinə çatdırmaq istəyirəm. İcazə edirsək, mən... Buyurun, buyurun. Bildirirəm ki, müstəqil Azərbaycan Respublikasının qurucusu, memar və yaradıcısı, Azərbaycan xalqının ümummilli lideri, dünya şöhrətli siyasətçi, Azərbaycan xalqının milli fikir və əməliyyat lideri Heydər Əliyev cənablarının və onun layiqli davamçısı möhtərəm prezidentimiz İlham Əliyev cənablarının apardığı böyük övlad görən daxil və xarici siyasətin nəticəsində Respublikamız apardığı xarici dövlətlərin 100 il ərzində keçdiyi inkişaf yolunun müstəqilliyinin 25 il ərzində keçmiş və böyük müvəffəqiyyətlərə nail olmuşdur. Bugün haqlı olaraq Azərbaycan Respublikası dünyada ən sakit və əmin-amanlığı ilə seçilən Avropanın ikinci İsveçrəsi rolunu oynayaraq beynəlxalq forumların, idman yarışlarının, görüşlərin keçirildiyi Avropanın enerji və nəqliyyat şəbəkəsinin təsirəsi olmaqla Cənubi Qafqazın ən qüvvətli söz sahibi olan hüquqi beynəlxalq və dünyalı dövlət kimi tanınır. Müstəqilliyimizin 25 il ərzində yəni 1993-cü ildən Azərbaycan xalqının ümumi lideri Heydər Əliyev cənabları ikinci dəfə siyasi hakimiyyətə qayıtdıqdan sonra Respublikamızda əsaslı və fundamental bir islahatlar aparılmış, demokratik və mütərəqqi hüquq-qanunvericilik bazası yaradılmış, ölkəmizdə insan və vətəndaş hüquqları tam bərqərar olmuş, Azərbaycanda güclü iqtisadi potensial yaradılmışdır. Bugün xalqımız öz ölkəsində sərbəst, azad, əmin-amanlıq şəraitində inanmayacaq və öz hüquqlarından sərbəst şəkildə istifadə edirlər. Bugün Azərbaycan Respublikası bütün dünyaya örnək olan müxtəlif dini baxışlara malik insanların birgə yaşadığı, onların konstitusiya hüquqlarının bazasının qorunmasını təmin edən dünyanın ən mütərəqqi dövlətidir. Azərbaycan Respublikasının prezidenti Möhtərəm İlham Əliyev cənabları daima ölkədə korrupsiyaya qarşı barışma mübarizə aparır, prinsipal mövqeyini bildirir, mütəmadi olaraq çıxışlarında və əməlində ölkədə məmur və başkanın qarşısında alınması üçün təsbir tədbirlər görülməsini təmin edir. Lakin təsbirlər olsun ki, bugün qulluq mövqeyindən su istifadə edən vətəndaşların fundamental konstitusiya hüquqlarını pozan məmurlar hələ də vardır. Belə məmurlardan biri də Azərbaycan Respublikasının Milli Məclisinin deputatı, seçicilərin və vətəndaşların hüquqlarının və qanun mənafələri qorunmalı olan, dövlətin qanunlarına özü ümrə və əməl etməli olan müddət vəkil Adil Əliyev. Belə ki, etibarnamə və səlahiyyəsinin nümayəndəsi olduğum Bakı şəhər sakini Fərdi Sakir Məhmədov Xəzəngil Xəlil qızının bildirdiyinə görə, o, 2007-ci ilin may ayında qanunvericilə
Təqdimdən vaxtı olaraq ərzə ilə Bakışəhərin Nəqədi rayonu Nəqədi bələdiyyəsinə müraciət edərək ona sahibkar fəaliyyətlə məşğul olmaq məqsədi ilə 1000 kvadrat metr torpaq sahəsinin ayrılmasının satılmasını xahiş etmişdir. Nəqədi rayonu Nəqədi bələdiyyəsinin 18.2007-ci tarixli 168 nömrəli qərarına əsasən Məmmədova Xəzərgül Xəlil qızına Nəqədi rayonu 7-ci mikrorayon Süleyman Səlahlıoğlu küçəsində Anadolu Şadlıq Sarayının arxasında sahibkarlıq fəaliyyətinə məşğul olmaq üçün qanuna müvafiq qaydada 1000 kvadrat metr torpaq sahəsi onun mülkiyyətinə ayrılmışdır. Həmin tarixdə Xəzərgül Məmmədova kassa mədar order ilə 1000 kvadrat metr torpaq sahəsinin dəyərini qanuna müəyyən edilmiş qaydada Nəqədi bələdiyyəsinin hissələri ödəmiş və qeyd olunmuş 1000 kvadrat metr ölçü torpaq sahəsi həmin tarixdə Xəzərgül Məmmədova satılmışdır. Həmin ölçüdə torpaq sahəsinə görə sahibkar Xəzərgül Məmmədova Nəqədi bələdiyyəsinin hesabına qanun verilmiş və müəyyən edilmiş məbləğdə torpaq vergisini ödəmişdir. Bundan sonra Xəzərgül Məmmədova mülkiyyətini ayırmış torpaq sahəsinə qəbələrlə Dövlət Reysir Xidmətindən mülkiyyət hüququna dair çıxarış olmaq Dövlət Torpaq və Kəhtəçəkmə Komitəsinə müraciət etsə də müxtəlif maneələr bildirilmişdir. 2013-cü ilin iyun ayından başlayaraq Xəzərgül Məmmədova məhsullarda göstərilən nümunədə yerləşən torpaq sahəsini millət vəkili Adil Əliyev qanun olaraq zəbt edərək tikinti tikməyə başlamış, tikintinin birinci mərtəbəsi inşa edilərkən şəxsən millət vəkili özü həmin tikintinin güya Azərbaycan Respublikasının birinci xanımının göstərişlə tikildiyini torpaq sahəsini sən Məmmədova Xəzərgül Xəlil qızına bildirmiş, tikintinin ikinci mərtəbəsini inşa edilərkən isə Millət vəkili Adil Əliyev həmin tikintinin dövlət əhəmiyyətli bina kimi güya Azərbaycan Respublikasının baş prokuroru yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin binası kimi inşa edildiyi yeri bildirərək Xəzərgül Məmmədovaya həmin torpaq sahəsinin güclü məbləğdə pul təklif etmiş, ona torpaq sahəsinin əl çəkməyi və torpaq sahəsinə aid bütün mülkiyyət hüquqlarının ona verilməsini, əks halda həmin torpaq sahəsinin Xəzərgül Məmmədovanın mülkiyyətinə verilməsi barədə bütün sənədləri ləğv etdirəcəyi ilə hədələnmişdir. Bundan sonra qeyd olunan torpaq sahəsinin sahibi Məmmədova Xəzərgül Xəlil qızına məlum olmuşdur ki, ona məxsus torpaq sahəsində millət vəkili Adil Əliyev öz statusundan və hüquq mövqeyindən sui-istifadə edərək qaynanası Abdullayeva Qəfərə Məmməz qızının adına sənədləşdirərək, faktiki olaraq isə özünə Bakışəhərin Nəqədi rayonu 7-ci mikrorayon Süleyman Səlahlıoğlu küçəsi 20 A ünvanında 5 mərtəbəli qeyri-yaşayış binası tikdirir. Bu qanunsuzluqların aradan qaldırılmasının torpaq sahəsinin faktiki sahibi Məmmədova Xəzərgül Xəlil qızı 2014-cü ildə ona məxsus torpaq sahəsində cavabdeh Abdullayeva Qəfər Məmməz qızına qarşı inşa olunan tikilərin sökülməsi və maneçiliyin aradan qaldırılması tələbinə dair iddia ərizəsi ilə Bakışəhərin Nəqədi rayon məhkəməsinə müraciət edərək cavabdeh Abdullayeva Qəfər Məmməz qızı tərəfindən ona məxsus torpaq sahəsində qeyri-qanuni inşa olunan tikililərinin sökülməsi və hal törədilən maneçilərin aradan qaldırılması barədə qətnamə çıxarılmasını xahiş etmişdir. Bakışəhərin Nəqədi rayon məhkəməsinin 11 may 2014-cü tarixli 28-78-2014 nömrəli qətnaməsi ilə iddiaçı Məmmədova Xəzərgül Xəlil qızının iddiası təmin edilmiş, cavabdeh Abdullayeva Qəfərə Məmməz qızı Binəqədi rayon Binəqədi bələdiyyəsinin 18.06.2007-ci tarixli 168 nömrəli qərarı ilə iddiaçı Məmmədova Xəzərgül Xəlil qızının mülkiyyətinə ayrılmış torpaq sahəsi inşa olunan tikilinin sökülməsi və iddiaçı Məmmədova Xəzərgül Xəlil qızına törədilən maneçiliklərin aradan qaldırılması qət edilmişdir. Bakışəhər Binəqədi rayon məhkəməsinin qeyd olunan 11 may 2014-cü tarixli qətnaməsində göstərilmişdir ki, iş materiallarında olan Azərbaycan Respublikasının Torpaq və Kərtəçəkmə Komitəsinin Bakışəhər şöbəsinin 25 aprel 2014-cü tarixli mütəxəssis rəyindən də görülür ki, Binəqədi rayonu 7-ci mikrorayon Anadolu Şadlıq Sarayının arxasında Abdullayeva Qəfərə Məmməz qızının sifarişi ilə tikilən qeyri-yaşayış binasının yerləşdiyi torpaq sahəsi Binəqədi rayonu Binəqədi bələdiyyəsinin 18.07-ci il tarixli 68 nömrəli qərarı ilə vətəndaş Məmmədova Xəzərgül Xəlil qızına ayrılmış torpaq sahəsinin hüquqları daxilindədir. Məhkəmə hökmünə təyin edilmişdir ki, cavabdeh Abdullayeva Qəfərə Məmməz qızının mülkiyyətində Bakışəhərin Nəqədi rayonu 7-ci mikrorayon Süleyman Səlahlıoğlu küçəsi 20 ayın başında cəmi
65 tane çocuk var Mr. Torpar sayesinde 26 tane yerleşen bir mertebe 56 kvadratı Mr. Sarakçı olan eğer yaşayış binası olduğuna alınır. O mülkiyetinde olan hemen anlaki yerleştiği zaten defalarla böyle ölçüde. Yani 25.6 metre kurak 40.8 metre 1000 kvadrat metreden artık olan binanın tikintisini hayata geçirir ki tikintiye başlamazdan evvel Binagadir Rayon İcra Hakimiyeti basın sənədlərində göstərilən şərtlər, o cümlədən sahənin ayrılması və tikintinin aparılması ilə bərabər sənədləşmənin mövcud qanunvericiliyin tələblərinə uyğun müvafiq qaydada aparılmasına dair şərt yerinə yetirilməyərək tikinti aparılan sahəyə dair qəbul hüquqlar əldə edilməmiş və bunun nəticəsi olaraq tikili Binagadir Rayon Binagadir Bələdiyyəsinin qərarı ilə Xəzəngin Məmməd Rayonu satılmış 1000 kvadrat metr torpaq sahəsinin üzərində tikilmişdir. Həmçinin Binagadir Rayon Məhkəməsinin həmin tarixli qətnaməsində göstərilmişdir ki, Azərbaycan Respublikası Əmlak Məsələləri Dövlət Komitəsi yanında daşınma üzərindəki dövlət reyestr xidməti tərəfindən verilmiş yuxuların dövlət qeydiyyat haqqında daşınma üzərindəki dövlət reyestr çıxarışı və tendir fasilini təsdiq olunmuş surəsində görür ki, Bakı şəhərində Binagadir Rayon 7-ci qərarı Süleyman Sanatın da küçəsi 20 ayın anında 65.4 kvadrat metr torpaq sahəsində tikinti 6 saat yerləşən bir mərtəbədə 56 kvadrat metr sahəsində qeyd yaşayış binası üçün mülkiyyət hüququ Abdullayev və Qəlbə Məhəmməd qızının adına daşınma zəhmətli dövlət reyestrində qeydiyyat alınmış eski ibrahimin təsdiq olunmuş surəsində görür ki, Bakı şəhərində Binagadir Rayon 7-ci qərarı həmin müvafiq tikinti nəzərdə tutmaz. 2 mərtəbəli qeyd yaşayış binasının tikintisi Abdullayev və Qəlbə Məhəmməd həmin binanın ölçüləri həmin binanın ölçüləri 25.6 qrax 40.8 metrdir. Bütün bunlarla dəyərləyən özümüzdür ki, Millət Vəkil Adil Əliyev öz statusunu və hüquq mövqeyindən su istifadə edərək qaynanası Qətibə Abdullayevə məxsus 65.4 kvadrat metr tikinti altı torpaq sahəsi sahəsi mülkiyyətində olduğu halda Binagadir Rayon Binagadir Bələdiyyəsinin qərarında mən də Qəzəngin Xəlil qızına satılmış 1 kvadrat metr torpaq sahəsini dəfə edərək qanunsuz olaraq həmin torpaq sahəsi dəyərində 1044.148 kvadrat metr ölçüdə Çıraq Şadlıq Sarayı inşa etdirmiş Binagadir Rayon Məhkəməsinin Qəzəngin Məmməd olan hüquqlar müdafiə ilə 2014-cü tarixli qətnaməsini Bakı Apellyasiya Məhkəməsində və Ali Məhkəmə instansiyalarında rədd etdirmiş, Çıraq Şadlıq edib qanunsuz və əsasız olaraq Məmmədova Qəzəngül Təlil qızına məhsus zərb edilmiş torpaq sahəsində tikilmiş, faktiki olaraq isə Qəzəngül Məmmədova olan tikinti torpaq sahəsini zərb edərək Şadlıq edib tikərkən Adil Əliyevin və yerli aynaması Qətibə Məmmədovanın həmin torpaq sahəsində heç bir hüququ olmamış. Bununla da Millət Vəkili Adil Əliyev vətəndaş Məmmədova Qəzəngül Təlil qızına qızının Azərbaycan Respublikası Konstitusiyasının 12, 13, 25, 29 və 71-ci maddələrində mülki məcəlləsində digər qanunlarda Azərbaycan Respublikası tərəfdaş çıxıb beynəlxalq müqavilələrin normalarını təsdiq edilmiş hüquqlarının kobud şəkildə pozmuşdur. Millət Vəkili Adil Əliyevin qanunsuz əməlləri barədə vətəndaş Məmmədova Xəzəngin Xəlil qızı dəfələrlə Azərbaycan Respublikasının bütün ali instansiyalarına, hüquq-mühafizə orqanlarına müraciət etsə də, deputat Adil Əliyev öz mövqeyindən istifadə edərək həmin şikayət ərizələrinə obyektiv baxılmasına imkan verməmişdir. Təəssüf doğrudan hallardan biri budur ki, həm Bakı Apellyasiya, həm də Ali Məhkəmə instansiyaları öz qərarlarında faktiki olaraq torpaq sahibi Xəzəngin Məmmədovanın qanun mənafeyini qorumaq ödəsinə, Şəhbət Adil Əliyevin qanunsuz əməllərindən haqq qazanışları Xəzəngin Məmmədova məxsus 1000 kvadrat metr torpaq sahəsində dövlət əhəmiyyəti, güya baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin binasının tikilməsini göstərmişlər. Fərdi Sakir Məhmədova Xəzəngin Xəlil qızına 1000 kvadrat metr torpaq sahəsi üzərində Zeytun Adil Əliyev tərəfindən qanunsuz inşa edilmiş əmlak olan Çıraq Şadlıq Sarayı həmin ünvanda öz yerindədir. İstənilən şəxs gedib yerində yoxlasa, həmin Şadlıq Sarayının arxasında vətəndaş Xəzəngin Məmmədova məxsus 1000 kvadrat metr torpaq sahəsi üzərində dövlət əhəmiyyətli binanın deyil, Çıraq Şadlıq Sarayının tikildiyinin şahidi ola bilər. Və
Fərdi sahibkar Məhəmməd oğlu Xəzəngül Xəlilzadə pozulmuş hüquqlarının bərpasına kömək göstərilməsi və deputat Adil Əliyevin mübarizə tədbir görülməsi üçün sonda Azərbaycan Respublikasının Prezidenti Möhtərəm İlham Əliyev cənablarına, Milli Məclisin sədri Cənab Oktay Əsədova və kütləvi informasiya vasitələrindən müraciət etmişdir. Belə halda sual olur. Nə vaxtdan və hansı qanunun, hansı əsasla deputat Adil Əliyev və qaynanası Abdullah və Qəfər Məhəmməd qızının adına çıxdırdığı iştirak şahidi verir? Dövlət dəhmiyyəsi günə geçirir. Həmin şahidin evlilik dövlətinin ünlü təşkilatı olan Azərbaycan Respublikası baş prokuroriyanda korrusiya qarşı mübarizə baş idarəsində nə aid yaxın? Mənim bir dənəmdənə burada canlı yaşayanlar üçün istəyirəm. Dünya sağlar. Dövlət edirəm ki, o sənədlər var, bir sənədlərdə dövlət. Bütün sənədlər var və o sənədlər. Yəni dövlət əhəmiyyətli iman görsənin yerində şahıqlar. Bəli, o sənədlər var, o sənədlər var. Dövlət binası keçirilmək, mühəndis nişanlı saraya dikiblər. Bu da damla bizə yadın tamam mı? Deputat Adil Əliyevə məxsus deyilsə, onda nəyə görə şahlı verilmək? Üzərində çiftliyi, sakin, Xəzəngül Məhəmməd oraya məxsus 1000 kvadrat metr torpaq sahəsi, Xəzəngül Məhəmməd oraya bunu təklif edirdi. Torpaq sahəsini əl çəkməyə, Xəzəngül Məhəmməd oraya təklif edirdi. Görüldü, tamam. Bizim konstitusiyamızı deyirdim ki, bu baxın.